Xoş gördük əziz tələbələr, rezidentlər, həkimlər. Sizi Medical Media kanalında salamlayırıq. Bugünkü bizim mövzumuz olacaq hərbi cərrahiyyədə qulaq yaralanmaları. Təqdim edəcək sizə Azərbaycan Tibb Universitetinin Otolaringologiya Kafedrasının müdürü Vəfa Pənahyan. Deməli, bugünkü mövzuda əsas qulaq yaralanmalarında yanaşma prinsipləri. Məlumdur ki, qulaq ibarətdir 3 hissədən. Xarici qulaq, orta qulaq və daxili qulaq. Və yaralanmaları da fərqli olur. Xarici qulaq ibarətdir qulaq seyvanından və xarici qulaq keçəcəyindən. Təbil pərdəsi isə bir sərhəddir orta və xarici qulaq arasında. Eyni zamanda orta qulaqla daxili qulaq arasında girdə və aval pəncərə yerləşir. Beləliklə, təbil pərdəsindən sonra yerləşən təbil boşluğu, yevistax borusu və məməvari çıxıntısı orta qulağa adiddir. Daxili qulaq isə gicgah sümüyün içində yerləşir və sümüklü və zarılı labirintlərdən ibarətdir. Və belə yaralalarda çoxlu kombina olan yaralar olur. Deməli, təsnifat, hər bir yaralamanı, xəstəliyi, patologiyanı müalicə eləməkdən qabaq təsnifatını bilmək lazımdır. Ümumdünya Səhiyyə Təşkilatına görə xəstəliklərin birləşmiş təsnifatının 10-cu sazımına görə olur. Xarici qulaq yaralanmaları, orta qulaq yaralanmaları, daxili qulaq yaralanmaları və kombinə olan yaralar. Kombinə olan yaralar nə deməkdir? Yəni, bir yarada həm xarici, həm orta ya daxili qulaq yaralıdır. Qulaq seyvanı. Qulaq seyvanın hansı yaraları hərbi vaxtı zamanı olur? Deməli, mexaniki zədələr. Mexaniki zədələr ola bilər. Küt yaralar nəticəsində, kəsici yaralar nəticəsində, güllə yaraları və partlayıcı yaralar. Eləliklə, termik yaralar olur. Termik yaralar yanıqlar və donmalar. Sonra gəlir kimyəvi yaralar, yəni o müharibədə o ölkələr ki, kimyəvi silah işlədirlər, burada toksik maddələrin təsiri nəticəsində əmələ gələn yaralardır. Və aktino yaralar. Aktino yaralar eyni zamanda şua təsirin nəticəsində əmələ gələn yaralardır. Burada mexaniki zədələrdə sizə təqdim edilir slaytda sol tərəfdə otohematoma və kəsik yarası ortada və sağ şəkildə isə güllə yarasından sonra əmələ gəlmiş belə qulaq seyvanın yarığı. Otohematomanı birinci, ilk öncə punksiya etmək lazımdır. Punksiya edəndən sonra bütün orada yığılan qanlı ifrazatı çəkib və küp sarğı bağlamaq lazımdır. Obrisi şəkildə isə göstərilir qulaq seyvanın kəsiyi. Yəni, otohematoma çox vaxtı absesə çönə bilər və abses zamanı irinləmə, hondroperikondritə kimi xəstəliklərə səbəb ola bilər. Absesi yarandan sonra, kəsikləri aparandan sonra sarğı bağlanır qulaq seyvanına. Sarğı sıxıcı olmalıdır ki, yenidən əmələ gəl qanlı ifrazat və irinli seroz ifrazat içəri daxil olmasın. Soldakı şəkildə görsənir kəsirlikdən sonra qoyulan tikişlər və tikişlərdən sonra bint sarğısı. Sağdakı şəkildə isə küp sarğı ki, qulaq seyvanı tam sıxılsın. Qulaq seyvanın yanıqları. Çox zaman müharibədə yanıqlar olur. Soldakı tərəfdə görsədilir suluq yanığı və onların mərhələləri. Sağdakı şəkil ən, deməli, 20 gündən sonra əmələ gəlmiş ağır formada yanıqdır qulaq seyvanın. Eyni zamanda qulaq seyvanın donmaları. Donmalar zamanı biz görürük əsas mərhələlərdən ibarətdir. Birinci mərhələ
qulaq seyvanında solğunluq əmələ gəlir. İkinci mərhələdə hiperemiya və üçüncü mərhələdə hissiyatın pozulması. Eyni zamanda qulaq seyvanı ilə bir yerdə xarici qulaq keçəcəyi bildiyimiz kimi təqribən 2 cm, 3 cm yarım uzunluğundadır və ellips formasındadır, qığırdaqlı, sümüklü hissədən ibarətdir. Və qığırdaqlı, sümüklü hissənin arasında istmus daralma var. Burada xarici qulaq keçəcəyi xarici qulağa aiddir və qulaq seyvanında olan yaralar çox zaman xarici qulaq keçəcəyinə də yayılır. Əsas, yad cisimlərin daxil olması. Yad cisimlər ola bilər qəlpələr, güllələr. Təbil pərdəsinin pneumatik perforasiyası. Pneumatik perforasiya ola bilər partlayış zamanı, müharibədə çox rast gələn. Üçüncü, qəlpə və ya güllə yarası. Qəlpə, güllə yarası xarici qulaq keçəcəyinə çox vaxtı daxil olur. Yanıqlar, necə ki göstərdiyimiz kimi o birisi slaytlarda yanıqlar qulaq seyvanın, eləcə də xarici qulaq keçəcəyinə ola bilər. Və alt çənənin zədələnmələri. Alt çənənin zədələnmələrinə biz qayıdacaq. Əsas, yad cismin xaric edilməsi. Əgər xaric etmək mümkündürsə, ilk yardım vaxtı. Xarici qulaq keçəcəyindən qəlpəni ya qalan gülləni ya yad cismi çıxartmaqdan ötürü qırmaq lazımdır. Burada pinsetlə işləmək qeyri-mümkündür. Çünki dediyim kimi istmus daralma var. Daralmadan keçsə içəri tərəfə onu xaric etmək çox çətin olacaq və xeyli vaxt uzadacaq. Ona görə daha çox işlədirlər qırmaq vasitəsilə. Aşağıdakı şəkildə göstərilir artıq hospitalda olunan suction vasitəsilə çəkib çıxartma yad cismini. Bu şəkildə isə təbil pərdəsinin travmatik yırtıqları. Travmatik yırtıqların öz nömrəsi var, S09.2. Travmatik yarıqlarda biz nə görürük? Perforasiya olur əsasən mərkəzi, subtotal şəkildə, yəni biz bildiyimiz kimi olur total perforasiya, subtotal perforasiya, mərkəzi perforasiya, yan perforasiyalar. Burada göstərilir əsas qanlı ifrazatla mərkəzi perforasiya hər iki təbil pərdəsində və təbil pərdəsinin perforasiyasından orta qulaq görsənir. Orta qulağın medial divarı sol şəkildə, sağ şəkildə isə göstərilir çəkic, zindan, sümüklər. İlk yardım. İlk yardım nə etmək lazımdır? Düzgün aparılan yardım zamanı 2-6 həftə müddətində tam bitişmə müşahidə olunur təbil pərdəsinin. Total perforasiya zamanı timpanoplastika əməliyyatı aparılır. Qulaq damcıları istifadəsi məqsədə uyğun deyil. Xarici qulaq keçəcəyin qan laxtalanması, laxtalalı ilə sanatsiya edilməlidir. Yəni, təmizlənməlidir. Qan laxtası qalmamalıdır xarici qulaq keçəcəyində. Qulağın üstündən steril sarğı bağlanmalıdır. Çünki təbil pərdəsi perforasiya vaxtı artıq açıq qapıdır yayılmağa xroniki və kəskin orta otit kimi xəstəliklərə. Nazofaringeal infeksiyana qarşı tədbirlər görülməlidir. Nazofaringeal infeksiya qarşı, yəni burun spreyləri, burun damcıları ki, burun tənəffüsü tam açıq olsun, bərpa olunsun. Bu zaman nə işlədirlər əsas? Burun dekongestatlar təyin olunur. Dekongestatlar damar büzüşdürücü dərmanlardır. Onlar istifadə olunur gündə 3 dəfə. Təqribən 5-6 gündən artıq istifadə etmək məqsədə uyğun deyil. Və antibakterial terapiya təyin olunur. Antibakterial terapiya istifadə etmək lazımdır ceftriaksonlardan gündə 1 dəfə 1 qram təqribən 8-10 gün. Qayıdaq alt çənənin zədələnmələrinə. Alt çənənin zədələnmələrini müalicə edirlər üst çənə cərrahları. Lakin burada qeyd etmək istəyirdim ki, 4 nömrəsində görsənən xarici qulaq keçəcəkdir. Xarici qulaq keçəcəyin sümük divarı, sümük divarın ön hissəsi, ön divarı
həm sərhəddir alt çənənin oynağı ilə. Və adətən alt çənənin oynağı zamanı, yəni sınıqları zamanı, çıxılmağı zamanı, travması zamanı gematoma yaranır və daha çox böyük sınıqlarda xarici qulaq keçəcəyin ön divarı ya çatdır, ya da sınır. O zaman əmələ gəlir həm alt çənənin zədələnməsi, həm xarici qulaq keçəcəyin travmatik zədələnməsi. Orta qulağa çatdıqca yaralara, adətən daxili qulaqla travmaları ilə müştərək olur. Çünki anatomik olaraq çox yaxın bir-birinə yerləşirlər və daxili qulağın travması zamanı həm orta qulaqda uğrayır travmaya. Burada nə olur, nə hansı travmalar olur? Akustik zədə partlayış zamanı, barotravma, eşitmə sümükcüklərin zədələnməsi. Eşitmə sümükcükləri bir zəncir kimi yerləşir təbil boşluğunda və o sümükcüklərin ya çıxığı, ya sınıq zamanı zədələnmə əmələ gəlir. Və təbil boşluğun sirkələnməsi. Adətən olur partlayış zamanı. Orta qulağın zədələnmələri zamanı klinika necə görsənir bizə? Birinci, müvazinətin pozulması olur. Xəstə müvazinəti itirir. Göz almaların xaotik hərəkəti müşahidə olunur. Qulaqda küy, xarici qulaq keçəcəyindən qanaxma, ağır eşitmə və qulaqdan selikli siroz ifrazat. Burada ən əsas, əgər təbil pərdəsi perforasiya olunmayıbsa və orta qulağın sirkələnməsi əmələ gəlibsə, burada daha çox yaxşı etmək paracentez etmək lazımdır. Paracentez olunur təbil pərdəsinin ön aşağı kvadrantında. Bir neçə gündən sonra o paracentez yarası bitişir və ona görə uzun müddətli irinli proseslərdə şuntlama təqdim olunur. Sağdakı şəkildə şunt qoyulur və şuntun içindən irinli siroz ifrazat xaric edilir. Burada qeyd etmək lazımdır ki, çox zaman qanaxmanı çaşdırmaq olar aşağı divarda yerləşən, təbil boşluğun aşağı divarında yerləşən bulbus venus jugularisnə. Orada zədələnmə zamanı qanaxmalar adətən çox şiddətli olur. Daxili qulağın yaralanmaları. Daxili qulağın yaralanmaları ibarətdir. Kontuziyadan yaralanma, güllə və ya qəlpə yarası, kəllə-beyin travması, kəllə-beyin travması olur yüngül dərəcəli, kəllə-beyin travması orta dərəcəli və ağır dərəcəli kəllə-beyin travması. Və axırıncı, akustik travmadan. İndi bu şəkildə, slaytda görsənir, gicgax sümüklərin sınıqları. Müxtəlif formada sınıqlardır. Əlbəttə ki, burada göstərilir tək gicgax sümüyün sınığı yox, həm də kəllə sümükləri və burada bircə-bircə gərək biz növlərini ayırt edək. Gicgax sümüyün sınıqları olur 4 forma. Boylama sınıq, köndələn sınıq, qarışıq sınıq, qarışıq yəni boylama ilə köndələnin kombinasiya olunmuş forması və atipik sınıqlar. Əsasən, boylama sınığında klinikanı ayırt etmək lazımdır. Burada nə baş verir? Yaralanın ümumi vəziyyəti ağır olur. Kəllə əsasının eninə olan sınığına uyğun gəlir. Yəni, əgər kəllə əsasında enində sınıq varsa, o sınıq birləşir. Açıq travma sayılır. Niyə açıq travma sayılır? Çünki təbil pərdəsində yırtılan perforasiya var və bu perforasiya vasitəsilə dediyimiz kimi səbəb ondadır ki, çat təbil boşluğun damı və xarici qulaq keçəcəyin üst divarından keçir və o çatdan otogen kəlli daxili ağırlaşmalar əmələ gələ bilər. Qulağın likvoru və qan axması. Burada qeyd etmək lazımdır ki, əgər xarici qulaq keçəcəyindən qanlı ifrazat gəlirsə,
bu daha çox kəllə əsasın sınırlarıdır. Yox, likvar gəlirsə, likvar axıntısı müşahidə olunursa, o daha çox gicgah sümüklərinin sınırlarında müşahidə olunur. Eşidmənin azalması və üz sinirin iflici. Bildiyimiz kimi, üz siniri keçir gicgah sümüyün içindən. İki dizi var, yəni orta qulağın medial divarından çıxır, bir dəfə çönür arxaya tərəf, sonra lateral tərəfə və xarici qulaq keçəcəyin arxa divarın üst hissəsindən keçir. Burada sınıqlar zamanı üst sinirin iflici müşahidə olunur çox vaxtı və ətraf toxumalara qan sızmalar. Köndələn sınığı isə o zaman təbil pərdəsi zədələnmir. Zədələnməyəndə qan sızma ola bilər təbil boşluğuna olsun və otoskopiya zamanı siz onu müşahidə edə bilərsiniz ki, təbil pərdəsinin arxasında qan sızma var, qan yığışma var. Çat daxili qulaqlar strukturasından keçir. Yəni, daxili qulaq bildiyimiz kimi gicgah sümüyün içində yerləşir, tam əhatə edir və çat keçə bilər tam daxili qulağın strukturlarından hamısından bir yerdə. Burada nə müşahidə oluna bilər? Eşitmə və vestibülər funksiyanın pozulması. Üz sinirin iflici. Çünki çox yaxın olan bir orqanlardır. Xarici qulaqda qanlı ifrazat və likvar müşahidə edilmir. Çox vaxtı yaralılar huşsuz vəziyyətdə olur. Yəni, obrsində boylama sınıqda yaralıların ümumi vəziyyəti ağır idi. Lakin köndələn sınıqda burada huş itkisi, yəni huşsuzluq müşahidə olunur. Əgər huş özlərindədirsə, onda koordinasiya pozulmaları xəstələrdə müşahidə olunur. Koordinasiyanın pozulması ilə bir yerdə nevroloji simptomlar, ürək bulanma, baş gicəllənmə, qusmalar müşahidə olunur. Və eyni zamanda onurğa beyin mayesinin qulaqdan və burundan axması halları qeyd edilir. Qarışıq sınıqlar. Nə deməkdir qarışıq sınıqlar? Qarışıq sınıqlar, yəni çarpaz və boylama sınıqların bir yerdə birlikdə olan kombinasiyasıdır. O zaman xəstələr daha çox ağır olur, yəni daha çox huşsuz olur. O zaman xəstə həm qulaqdan, həm burun boşluğundan qanlı, likvorlu ifrazatlar müşahidə olunur və bu forma sınıqlar daha təhlükəlidir. Atipik sınıqlar. Nə deməkdir atipik sınıqlar? O deməkdir ki, yəni, atipik sınıq zamanı nazik löhfələr var daxili qulaqda. Onlar zədələnir və mikroçatlar əmələ gəlir. Bu mikroçatlar əmələ gəldikdə yaralanda horizontal vəziyyət zamanı, həmən xəstələr yalnız horizontal vəziyyət zamanı üst sinirin nevriti və göz almaların xaotik hərəkəti daha çox yaxşı görsənir. İlkin yardım. Nə etmək lazımdır ilkin yardımda? Yəni, döyüş zonasında əgər belə bir xəstə rast gəlirsiniz. Birinci, gicgah sümüklərin sınığı zamanı yaralını hərəkətsiz vəziyyətdə saxlamaq lazımdır. Hərəkət çox etmək məqsədə uyğun deyil. Travmatik sahəyə yüngül sarğı bağlamaq. Vena və ya da əzələ daxilinə analgetiklər yeritmək. Yaraya qadağandır. 3%-lı periksi təmizləmək qulaqla, hidrogenium peroksidatum işlətmək, yod və spirt kimi məhlullarla qulağın içərisini və ətrafını sanasiya etmək qadağandır. Eyni zamanda sınan sümükləri repozisiya etmək olmaz. Bu şəkildə göstərilir. İki forma. Kəllə əsası və gicgah sümükləri sınıqları zamanı yaralının köçürmə transportirovka qaydaları. Soldakı şəkil bu kəllə əsası sınıq zamanı xəstəni ya da yaralını köçürürlər. Sağdakı şəkildə isə sağ gicgah sümüyün sınığı var. Ona görə sol tərəfə çevirirlər xəstəni. Və bu formada
hospitala köçürürlər. Yəni burada ən əsas məqsəd nədir? Hərəkətsizliyi yaratmaq. İmkan varsa şina qoymaq, boyuna şina qoyma, yəni kəllə əsasında və sağından solundan baş hərəkət etməsin deyə bərkitmək yumuşaq balışlarla. Müalicə tədbirləri. Müalicə tədbirləri ibarətdir. Yaralı ixtisaslaşmış stasionara aparılmalıdır. Həm otolaringoloji və neyrocərrahi stasionarda müdaxilə olunmalıdır. Öncədən, müdaxilədən öncə, ilk öncə birinci kəllənin rentgenografiyası aparılmalıdır. Frontal və sagittal proyeksiyada, hər iki proyeksiyada şəkil aparılmalıdır. Əgər gicgah sümüyü sınığıdırsa, o şəkil, rentgen şəkili çəkilir Schüller, Mayer, Stenvers pozisiyalarında. Bundan sonra kəllənin kompüter tomografiyası mütləq şəkildə aparılmalıdır. Və yalnız xəstə stabil vəziyyətə düşəndən sonra, ilk yardım olandan sonra vestibulometriya kimi müayinə aparıla bilər. Proqnoz. Adətən kəllə və kəllə əsası və gicgah sümüklərin sınıqlarında proqnoz mülayim olmur. İllər keçdikcə xroniki lor xəstəliklər özünü göstərə bilər. Eyni zamanda otogen meningit riskini artması gözlənilir. Vestibülər disfunksiyalar zaman-zaman özünü göstərə bilər və eşitmənin pozulması daimi formada burada iştirak edir. Otogen kəllə daxili ağrılaşmalar. Bir neçə kəlmə demək istəyirdim otogen kəllə daxili ağrılaşmalardan. Yəni, burada döyüş zamanı cəbhədə əmələ gələ bilər. Çünki açıq yara zamanı infeksiya qalxır. Bildiyimiz kimi ki, təbir boşluğunun və xarici qulaq keçəcəyin üst divarları kəllə ilə həmsərhəddir. Və sınıqlar çat zamanı, qanaxma zamanı infeksiya qalxır kəllə çuxurlarında və burada əmələ gəlir ekstra dural absses. Eyni zamanda var subdural absses və beyin absessi. Otogen meningit yaralı və travmalar zamanı daha çox özünü göstərir və daha çox rast olur. Otogen meningit zamanı lazımdır güclü antibiotika terapiya vermək. Yəni gündə bir neçə qram ceftriakson məhlulları, əgər imkan varsa arteriya daxili keçirmək. Sizə təşəkkür edirəm. Çox sağ olun. Salamat qalın. Sağ olasınız.